Şəmkirdə yanğın olub. APA'nın yerli bürosunun məlumatına görə hadisə rayonun Sabirkənd kəndində qeydə alınıb. Belə ki, kənd sakini 1993-cü il təvəllüdlü Telman Əliyevə məxsus 55 kvadrat metr olan mal tövləsində qəfil yanğın başlayıb. Alov o qədər güclü olub ki, qonşuluqda yerləşən 1978-ci il təvəllüdlü Fərqanə Məmmədovaya məxsus tövləyə də keçib. Dərhal hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin, Şəmkir rayon Dövlət Yanğından Mühafizə hissəsinin yanğınsöndürən avtomobilləri və canlı qüvvəsi cəlb edilib. Yanğın zamanı Telman Əliyevə məxsus 55 kvadrat metr tövlə tamamilə yanıb. Tövlədə olan 27 baş xırdabuynuzlu heyvan yanaraq tələf olub. Tövləyə bitişik Fərqanə Məmmədovaya məxsus 64 kvadrat metr tövlənin isə yanar konstruksiyaları yanıb. Alovun qarşısı yanğınsöndürənlər tərəfindən qısa müddət ərzində alınıb, yaxınlıqda olan evlər yanğından mühafizə edilib. Yanğın zamanı xəsarət alan olmayıb, hadisə yerinə aidiyyatı qurumların əməkdaşları cəlb edilib. Faktla bağlı araşdırma aparılır. Fuad Nazimoğlu, Elşad Cəfər, APA TV Şəmkir.